Mən bu sözü hər proqram başında, hər sizinlə üzbəüz gələndə çox böyük fəxrlə dedim ki, dəyərli, əziz xanımlar, dəyərli Mingəçevir iştirakçıları, çox sağ olun ki, bu günlər ərzində bu verilişin gözəl alınmasında Ləzzət Don verilişinə dəstək verdiniz və axıra qədər mübarizə apardınız və deyim ki, çox böyük həyəcanlı və qızğın yarışmada nəhayət ki, sona gəlib çatdıq. Mən sizin özünüz üçün özünüzdən bir alqış istəyəcəm. Zəhmət olmasa özünüzə bir alqış. Çox sağ olun. Çox qonaqpərvərsiniz hər biriniz, həqiqətən. Biz bu günlər ərzində sizin qonaqlıqlarınızda, evinizdə olmaqdan çox böyük məmnunluq hiss elədik. Və təbii ki, hər bir oyunun qalibi olduğu kimi Mingəçevir oyununun da qalibi, daha doğrusu Mingəçevir təmsilçilərinin də qalibi müəyyənləşməli idi və o artıq müəyyənləşdi. Və qeyd edək ki, qalibimiz elə məhz sizin özünüzün sayəsində seçilir. Yəni, qalibi özünüz seçdiniz. Kənardan heç bir müdaxilə olmadan, eləmədən nə ekspert burada bal verə bilir, nə təşkilatçı burada bal verə bilir. Balı da özünüz verirsiniz, digər balları da özünüz qazanarsınız. Mən açılış sözünü vermək istəyirəm sizə və əsaslandıraraq, sizcə qalib kimdir və nəyə görə? Mən Tüzdalə xanımı bilirəm qalib olmağı, çünki yetənək. Yetənək. Bacarıqlıdır. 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 Sizcə bizim baxın verilişin adı ləzzət və oyun sözünün sintezi. Yəni burada oyun da var. Ləzzət də var. Bəli, ləzzət də var. Yəni tək bacarıq burada rol oynamır. Oyun var axı, oyunun strategiyası var. O tək-tək ki sizdən söz soruşurduğu orada bir çox hadisələr baş verə bilər. Yəni siz gözünüzün qabağında tutalım ki, başlamaq sizdən biraz çətin oldu. Çətinlikdən amma daha çox. Biz çox hallarda görmüşük ki, iş başlayan insana hələ digər iştirakçılar da təzə olur deyə istər-istəməz yüksək balla başlayırlar bəzən. Get-gedə artıq oyun hissəsinə girirlər, təcrübəli olmağa başlayırlar. Ay, sağ ol. Çünki mən təcrübəsiz idim. Yox. Hə, təcrübəsiz deyəndə birinci Ya, dəfə bunu idi elə başa düşmürəm. Bu oyuna qoşuldum mən. Çünki qəfil oldu. Bir də onda yəni biraz da səhiyyətimlə bağlı, misal üçün tam bu eləyə bilmədim. Elədim, çox şükür. Amma ki
Yenə də bir-birimizi tanımırdıq. Birinci oyundu, biraz çətinliklə oldu. Amma ikinci oyun başqa cür oynandı. Yəni bir ona da baxanda. Üçüncü oyun tamam başqa. Bildilər də belə şey, təcrübəli kimi, olmağa başladı. Təcrübəli. Reyhan xanım da yenə də elə. Amma birinci, ilk, biraz təcrübəsiz, yəni oldu da, yəni ki belə. Mən elə başa düşürəm. Hə, bir-birimizi tanımadıq. Mən iştirakçıların o cür demirəm, mən təcrübəni başqa formada deyim ki, yəni, biz bir çox hallarda görmüşük, ilk başda bilmirlər, çox bal verə bilirlər. Geçən dəkirlər ki, bu mənim rəqibimdir, mən buna çox bal vermişəm. Bunu deyirəm, ilk başda adam uğurlu olur. Bilmir, sonra da ayılırsan ki, bu mənim rəqibimdir. Hə, ayılırsan. O görə ümidi üzmək olmaz qəqə surətdə, hələ ki. Hələ ki. Gedişat onu göstərəcək və dediyim kimi, bir çox biz bölgələrimizdə görmüşük ki, heç ağına gəlməyən insan, misal üçün, ilk başdan uduzmağa gələn adam axırda görür ki, qalib olub və gəlib başlar iştirak edib, başlar kifayət qədər yer tutub və öz mükafatını qazanıb, öz rayonuna qayıdıb. Ona görə, dediyim kimi, bilmək olmaz və biz bir çox hallarda görmüşük ki, düşünülənlərin əksi baş verə bilir. Və şeyə qalanda isə mən açıq deyim, siz bilirəm, gördünüz də çox gözəl iştirak etdi. Bir neçə oyunlarda uddu, qəşdə xalq asandı. Siz deyirsiniz ki, siz əsas rəqib ikinizsiz, düzdür? Mən belə düşünürəm. Aydındır. Yaş Tünzalı xanımın adı çox çəkildi. Mən istəyirəm, təbii ki, yenidim odum. Sizə demiş isə ki, 10-30 bal arasında bal verə bilərsiniz, 10-60 bal arasında verə bilərsiniz. Şəxsən biz təşkilatçı olaraq kimsəni qınaya bilməliyik və ümid var ki, kimsə də kimsəni qınaya bilməz ki, o mənə niyə elə bal verdi, o mənə niyə az bal verdi və yaxud niyə çox bal verdi. Və indi mən nələrisə müəyyən qədər açıqlayanda, yəni ki, demək məcburiyyətində deyilik, ümumiyyətlə deməsəz yaxşı olsun, hə, onu mən vermişəm və yaxud kimsə verir. Biz ümumi danışırıq, qalan hər bir şeyi siz efirdə gedib görəcəksiniz ki, kim kimə neçə bal verir. Amma mən Tünzalə xanıma verilən ballardan İndi hansı ki, siz onu oyuna əsasən deyirsiniz ki, Tünzalə xanım
misal olsun, filan oyundan belə deyək, 25 bal kazandı, filan oyundan 25. İki dənə 25 bal kazandı, bunu hamımız bilirik. Amma bir dənə 25'i Nişanə xanım kazanıb, bir dənə 25'i Reyhan xanım kazanıb. Amma indi gəlin bir hesablama eləyək. Tünzalə xanımı sadəcə müzakirə eləyiriksə, daha çox Tünzalə xanımın adı çəkildi. Ona görə mən Tünzalə xanımı demək istəyirəm. Dad mərhələsinə görə biz maksimal olaraq 60 bal veririk, düzdür? Məsələn, götürək fərz eləyək ki, 3 nəfər 60-60-60 bal versə, Tünzalə xanımın toplaya biləcəyi bal 180 bal olmalıdır. Misal üçün deyirəm. Amma Tünzalə xanıma İki iştirakçımız, yəni dediğim odur ki, bu o insanların haqqıdır, kimsə də qınaya bilməz. Bir iştirakçımız dad mərhələsinə görə 10 bal verib, digər iştirakçımız 30 bal verib. 10 bal verər. 30. Yəni mümkün olan 120 baldan cəmi cümü 120 baldan, mümkün olan 120 baldan cəmi cümü 40 bal toplayıb. Yəni 80 bal yoxdur. Yəni maksimal bal 60 bal olur. Bizdə ən çox verilə biləcək bal. İki iştirakçımız Tünzalə xanıma 40 bal verib. 60 ballıq şkala üzərindən. Ona görə deyirəm ki, bəzən o bal vermələr yerində olanda fərqli nəticələr görə bilirik. Yəni göz qabağında olan oyun var, o yanılda bilər adamı. Amma buyurun. Bu səs vermədə iki dənə bal olmur. Biri başqa olur, biri bəli. Başqa. Hə, ona görə deyirəm. Bəli, bəli. Mən dad mərhələsini dedim. Mən indi hamısını açıqlamıram. Zaman-zaman işləsən əyləşəndə söhbət əsnasında hansı söhbətə doğru gedirsə, müəyyən qədər o vəziyyətdə də, amma adını qəti surətdə açıqlaya bilmərəm burada. Onu efirdə görməlisiniz ancaq. Qiymətini demirsiniz? Yox, onu açıqlamağa ehtiyac duymuram hal-hazırda. Siz birini deyirsiniz daha, ikincini demirsiniz. Bəli. Yəni deyirəm, nəyə görə deyirəm? Siz bayaqdan qalib elan edirdiniz Tünzalə xanıma da. Yox, tutaq ki, səs vermədə iki dəfə bal verirdik. Tutaq ki, deyirsiniz, biri 10-dan 30-a, biri də 10-dan 60-a. Ondan 60-a. Bəli. Onu demədiniz. Bəli, bəli. Birini dediniz. Bəli, bəli. Bəli, bəli, bəli. Birini dedim. Yeah. Söhbət bunu tələb edir. Yəni mən onu açıqlamaya da bilərəm. Onu da efirdən görəcəksiniz. Hə, indi sadəcə qalib nətər bilinəcək burada? İndi deyəcəyik. Yavaş-yavaş. Yavaş-yavaş. Hamısını deyəcəyik. Yəni, narahat olun, Miradə xanım. Miradə xanımla bilmək istəyirsinizsə, mən sizə deyim. İştirakçılarımızdan biri, mən hamısını, yox, bu sadəcə söhbət üçün lazımdır ki, İştirakçılarımızdan biri dad mərhələsinə görə sizə 50 bal verib. 50 bal. Mümkün 60 baldan 50 balın verib, bəli. Məsəl üçün, 2 nəfər Tünzalə xanıma 40 bal verib, 2 nəfər. Amma 1 nəfər sizə 50 bal verib. Baxın, 1 nəfərin sizə verdiyi dad mərhələsinə görə 50 bal, Tünzalə xanıma verilən 2 dənə baldan daha çoxdur. Yəni, baxın, kadr arxasında belə olaylar olur. Mən digərlərini açıqlamıram, nə qədər verir, nə qədər verir, amma adicə bir müqayisə elədim. Yəni ona görə dediyim kimi, bilmək olmur qalib son anda kim ola bilər, necə ola bilər, hansı mərhələyə görə qalib ola bilər. Və mən bir nəticəni açıqlamaq istəyirəm ki, iştirakçılarımızdan 3-ü 200 balı ötüb. Biri isə 183 bal toplayıb. 183 deyirsiniz sizsiz. Niyə siz belə ümitsiz danışırsınız İradə xanım? Mən sizə hal-hazırda bir nəticə açıqladım.
183 bal. Digər 3 iştirakçımızsa 200'ü ötüb. Azərbaycanın Cigenik kağız markası Sun, sevilən marka və bazarın liderlərindən biri olaraq 25 ildir bizimlədir. Hər bir evdə həm gündəlik, həm də xüsusi bayram masalarımızın bəzəyi də məhz Sun Qu salfetləridir. Sun markasının salfet, qutu dəsmal, tualet kağızı, kağız dəsmal, yaş və cib dəsmalları həyatınızın hər anında yanınızdadır. 25 ildir həyatınızın hər anını asanlaşdıran Sun ilə həyat xoşbəxt, ümidli, sevincli olsun. Sun, həyat gözəl olsun. Hər evdə elə bir ləzzət var ki, adi və özəl bayram günlərində yemək süfrəsini onsuz təsəvvür etmək mümkün deyil. Süfrələrinizə iştah açıcı, fərqli və xırçıltılı ləzzəti ilə yalnız və yalnız bizim tarla xiyar turşuları təqdim edirik. Eyni ev resepti kimi hazırlanmış, müxtəlif yeməklərinizə iştah artıran, hər zaman sevilərək seçilən xırçıltılı bizim tarla xiyar turşusu fərqli çeşidləri ilə süfrənizə tam yaraşan ləzzətdir. Bizim tarla hər evdə bir ləzzət. İç bal.
Mən hər zaman özümü birinci görürəm. Prosta bu bir oyundur da. Bəli, təbii ki. Təbii ki. Allah xeyir versin. Bəli, uduzmağı da, udmağı da bacarmaq lazımdır. Bəli. Təbii ki. Təbii ki. Elə qoşulduq, hamımız bir-birimizi tanıdıq, tanış olduq. Bizə də xoş oldu sizin kimi gözəl insanlarla tanış olduq və sizləri tanıdıq. Çox sağ olun. Ən gözəl qalibiyyət budur demək deyərəm ki. Təşəkkür edirik. Eyni şey bizə də aiddi. Sağ olun. 226 bal. Neçənci yerin sahibidir? 226. Bəli. Birinci yerdə də. Birinci yerdə ola bilməz. Bəlkə ikinci yer olur. Yox. Üçüncü. Niyə? 226 deyirsiniz üçüncü yerində. Mən ikinci dərdim. İki. Mən ikinci. Eşim bilmirəm, bircə oyundurduqlarımı bilirəm. 65 udurmuşam. Yadınızdan soxlamışsınız. Bəli, 2025, 2015. Maraqlı, əziyyət çəkmişəm. Qiməyə deyə bilmərəm, neçə bal verilib. Amma oyunda udduğumu bilirəm. Bəli, oyunda siz də udmuşsunuz. Nişanə xanım da. 65 bal udmuşam. Nişanə xanım, siz 2 dənə 25 udmuşsunuz, bir dənə 15 udmuşsunuz. Nişanə xanım da 2 dənə 15 udub, bir dənə 25 udub. Aşağı yuxarı haradasa bərabərsiz. 15 bal. Yəni bayaq Nişanə xanım da dedi, amma mən bir dənə sirr aça bilərəm ki, dedi ki, ya birinci yer ya ikinci yer ikimizin arasında gedəcək, hə? Amma bu əsla belə deyil. Yəni ikinizin arasında deyil. Birincilik yarışması. Ola bilər. Bu bir oyundur. Mənim deyim, mən də rahat oturum. Təbii ki. Yəni, dediniz, bir misal üçün, mən özümlə Tünzalə xanım görəm, birinci, ikinci yer arasında. O, əsla elə deyil. Yəni, ikimizdən biri, bəli, birincilik uğrunda mübarizə aparacaq, amma birinci də, ikinci də onu açıqlamıram. Amma digəri,